Herkese salam dostlar, kanalıma hoş gelmişsiniz. Her birinizi hoş gördük kanalımda. Bugün axır ki bu hündüşkanın cücəsi çıxdı. Cücələr demək istəyərdim, amma cücələr deyə bilmirəm. Cücəsi çıxdı. Onun haqqında məlumat verəcəm. Niyə sadəcə bu cücə görünür. Daha sonra sesar balalarımızı göstereceğim. Yəni frenk toyuğu, səbzi də deyirlər. İndi artıq siz nə deyirsinizsə. Onun balalarını göstermək istəyirəm. İnkişaflarını görərsiniz. Bir də çıxan ördək balalarımızın göstermek istəyirəm. Onlar haqqında deyəcəklərim bir iki şey var. Belə ümumi bir video olacaq. Videomuza keçmədən öncə çox xahiş edirəm. Kənd həyatının, heyvandarla bağlı videolar sevirsinizsə kanalımıza abunə olub, videonu da bəyənib, like atsa çox sevinərəm. Sona qədər də izləsəz indidən minnətdaram sizlərə. Demək dostlar, bu hündüşkanın altına ilk olaraq gətirib qoydum 21 toyuq, kendi yumurtası, yəni öz toyuqlarımın yumurtasını 7 dənədir bilirsiniz. Koxin, cücə koşin deyim də, yumurtası almışdıq, onu qoyduq altına. Hündüşka yumurtalardan gördüm ki sındırır. Bilirsiniz bu hündüşkam artıq 3 aydan çoxdur bala çıxardıb. 40-dan nə qədər də eləsəm ayılda bilmədim. 40 gün ayağım bağlı saxladım. Sonra dedilər suya bas, bir həftə suya bastım. Neysə ayırmaq bilmədi qısacası. Ona görə gətirdim altına yumurta yığdım ki bari cücə çıxarsın. Cücələri saxlasın, artıq ayılmır zaten. O da yəqin ki bu 3 aydır, yəni qırt yatmağının səbəbindəndir. Çünki ilk dəfə öz hündüşka ballarını çıxardığında yumurta falan sındırmamışdı. Başladı bu yumurtalarını sındırmağa. Mən də 2 gün sonra gördüm çox azalıb. Getdim altına 6 dənə də yumurta əlavə elədim bunun. 6 dənə də toyuq yumurtası əlavə elədim. Yəni opşu götürsək 33 yumurta qoymuş oldum da bunun altına. Bu yenə yumurtalarını sındırmağa davam elədi. Axırlarda çıxmağına 3-4 gün qalmış. Dedim baxımda gedim görüm hansı yumurtada bala var, bari çıxacaq. Altında 9 dənə yumurta vardı. Gördüm onun da 6 dənəsi laxdı, yəni içində bala ölüb artıq. Yəni bir var döl olmaya, döl olub sonradan pozulub da, yəni içində bala ölüb. Yəqin ki o da istidəndir. Hündüşkada yəqin ki düzəməli baxmır da, yumurtasını sındıran hündüşkadan nə gözləyirsiniz? 3 tane yumurta kaldı altında. O 3 tane yumurtadan da sonra yine birini sındırdı. Dolu yumurtadan. 2 tane yumurta kalmıştı altında. Onun da biri dünenleri gördüm bu din vurub. Baktım ki ona yumurtanın içinde boğulup ölüb o bir tane de. Gördüm bir tane bu dindi. Bunu da akşam çıkardı. Bunun da göbeği açık. Yani bu da çok yaşayacağını düşünmürəm bu cücənin. Göbeği açıqdır. İndi təbii ki dərmanı zad qoyacağım qabağına, yazıqdır. Bu hündüşkanın yanına demiştim ki az bala çıxarsa cücə alıb atacağım. Çünki mən düşünürdüm en azından heç olmasa bir 6 dənə, 10 dənə, 9 dənə, 15 dənə bala çıxardar. Bir 10 dənə də 15 dənə də yanına cücə alıb ataram. Amma cücə falan almayacağım bunun altına. Sadəcə elə bu cücə ilə bir dənə cücəsini aparıb o böyük damda ördəklər, böyük ördəklər falan saldığım yer var ha. Orada bir kutu var. Onun için atacağım. Yemin suyunu koyacağım qabağına. İnşallah da cücə bir 5-6 gün, bir həftə heç olmasa yaşayar. İnşallah ölməz ama en azından bir həftə falan yaşayar. Bu hündüşka bəlkə 40'dan ayıldı. Yəni məqsədimiz sadəcə bu hündüşka 40'dan ayılsın, ayağa dursun idi. Cücə almayacağım bunun yanına çünkü çok əsəbləşdirdi bu hündüşka məni. Az önce bir short videosu çektim. Yani bunun adını Qəhrəman Ana qoyuram. Yəni Qəhrəman Ana da bu həqiqətən. 33 yumurtadan bir dənə cücə çıxarmaq. Ben bu neçə illərdir mən təsərrüfatımda heç vaxt belə bir şey başıma gəlməmişdi mənim. Bu hündüşka mən neçə illərdir ətrafımdakilərdən soruşuram. Bu qədər qırt yatan hündüşka, yəni bu qədər qırt yatmağa həvəsli. Yəni 40 gün ayağım bağlı saxladım. Suya saldım, bir həftə çıxartdım. Yenə də gəldi, yatdı. Altına da gətirib yumurta qoyursan çıxardığı bala da bu. Neyse kısacası edeceği bir şey yoktu. Təsərrüfatdır, canlı heyvan saxlayırıq. Belə hallar hamımızın başına gələ bilər. Olan şeylərdir. Təbii ki onu göstermeyeceğim. İndi bunu buradan aparıb həm qabağına oksitraskını su qoyun balaca qabda, həm də şey diyeyim, adı nədir? Qabağına yemlə zaddan atım, yesinlər də, yazıqdır, qalmasın burada, hər nədir. Belə dostlar, yəni istedim ki göstərim sizlərə, ən azından məlumatınız olsun. Cəmi bircə dənə cücəmiz çıxdı, o da bu. Yəni belə kirli kimi bir şey. Neyse, belə keçək ördək balalarımızdan sesarlara baxaq. Hə dostlar, sesarlarımız da buradadır. Biraz adamdan kənar gəzirlər. Yanındakı 5 dənə cücə həyatdadır. Prosta ikisi buradadır. Üçü qaçdı, indi məni görüb o tərəfə qaçdılar. Sesar balalarımızın yəni son durumu budur. Maşallah olsun, böyüyüblər. Deməli 14 dənə yanında sesar balası var.
Bağçamızdan da təbii ki otu biçirə bilmirik. Keçən dəfəki videoların birində göstərmişdim. Biçilib artıq təzədən çıxır yenə ot. Yəni bu illər suzad çox oldu deyəni bağçadan otu biçib bitirə bilmirik. Köhnə biçdiyimizi hələ yandırıb bitirməmişik. Təəssüf yenə biçilməli hala gəlib. Neysə, bunların da son vəziyyəti budur. İstədim göstərim sizlərə. Hal-hazırda buğda yeyirlər, sadə buğda. Başqa heç nə atmıram. Gözləyin, o tərəfə edeyim. Sadəcə buğda yeyirlər hal-hazırda. Başqa bir yem vermirəm. Biraz adamdan hürkəgi olublar, onu da deyim niyəsin sizə. Çünki hava isti olduğu üçün dostlar, bunlar çıxırlar damın üstündə yatırlar. Mən də içəri salmıram çünki damlar çox istidir. Deyirəm bari biraz sərində olsunlar. Ona görə adamdan biraz hürkək olublar da, hürkək gəzirlər adamdan. Amma qısa da olsa, yəni sizlərə durumunu göstərmək istədiyim. Neçə aylıq olduqlarından mən də bilmirəm. 2 aylar tam olub onu biləm. 3-cü aya keçib, amma tam olaraq günü zaten çıxış videoları kanalımda var. Oradan girib baxa bilərsiniz. Prosta istədim belə də vəziyyətlərini göstərim. Yanlarında 5 dənə cücə var. Bir də ki bu sesarlardır. İndi neçəsi erkəkdir, neçəsi dişidir, hələ onu tam bilmirəm. Mən sesarı böyüyəndən sonra, tam yetişkinliyə çatandan sonra baxıb bilə bilirəm. İndi hələ ki bilmirəm. Qısacası 14 dənədir sesarımız, 13 dənəsi ağ, bir dənəsi də o belə o çillilərdəndir, bildiyimiz çillilərdəndir. İndi çıxsın, görək nə olacaqsa, 3 dişi bir erkək inşallah onlardan saxlamaq istəyirəm. Yəni damazlıq saxlamaq istəyirəm, Allah fürsət verərsə. Həm yumurtasını satmaq üçün, həm də belə özüm toyuğun altına qoymaq üçün. Çünki sesar həqiqətən çox bərəkətli heyvandır. Belə bərəkətli heyvandır deyəndə çox yaxşı təbiətdən qidalanırdı. Məsələn, o sesarları biz səhər yedizdir buraxırıq çölə. Axşam gələndə inanın ki az olmurlar. Yəni onları yem atmasam belə olar. Çünki dənlikləri dolu olur da ağzına kimi. Özlərinin otla, nə bilim ot toxumu ilə, nə olur olsun, əgər belə geniş həyətiniz varsa, özlərinin rahatlığından doyuzdururlar da, başa düşdüyün. Onlara artıq əlavə yemə filan ehtiyac olmur. Amma indi hər axşam gələndə təbii ki yanlarına yem qoyuram. Bunlar da buraxmalarımızdır. Buralarda gəzirlər. Bu bulu buraxmamızın xoruzudur, qəşəng xoruzdur. Maşallah olsun. Burada da armud düşür yerə. Ondan yeyirlər. Neysə, gedək ördəklərimizi göstərim. Hə dostlar, bunlar da lar ördəklərimizdir. Bugün artıq o sonuncu çıxanların hər halda 5 ya da 6-cı günü olmalıdır. Tam olaraq bilmirəm. Məndən həmişə də soruşanlar olur ki, ördəyi neçə günündə suya buraxmaq olar. Elə bu videonu istəyirəm ki, tam olaraq o haqqında çəkimdə. İndi oradan pişik gəlir deyin, toyuq biraz sürkür. Demək, lal ördəyi mən neçə günündə suya buraxıram. Əgər hava istidirsə dostlar, 3-4 günündən sonra mən rahatlığına suya buraxa bilərsiniz onu. Belə tam olaraq gözləmək istəyirsə 5 gün, 1 həftə. Yəni buna tez deyənlər də var. Daha çox tez deyənlər olacaq. Təbii ki, gec deyən olmayacaq. Ondan tez buraxmaq olmur. Suya məsəl üçün həmin günü də girsə, lal ördəyə bəlkə də bir şey olmaz. Amma belə deyim də sizlərə, məsələn çıxışda bəzi ördəklərin göbəyində hər hansı bir açıqlıq ola bilər. Məsələn o göbəyi üstündə qala bilər. Oradan nəm çəkib ördək ölə bilər. Biz onu, yəni onu dediyim, bu suya buraxmamağı o niyə görə gecikdiririk? Ona görə gecikdiririk ki, bu hansının ki göbeği açıq daha, onlar tamamilə sağalsın və yığılsın bir yerə ki, sabah suya buraxanda ölüm halları yaşamayaq. Yoxsa bəlkə də məsəl üçün bu yumurtadan çıxan kimi də suya girsə, o hansı ki göbeği tam sağlam çıxan ördəkdə heç bir problem olmaz. Yəni ən azından bir gün sonra girsə də heç bir problem olmaz. Amma biz elə eləyirik ki, qoy heç bir balada itki yaşamayaq. İndi hal-hazırda saatın önündə 40 dərəcə isti var. Mən bunları suya buraxmayım, neyiniyim? Yəni rahatlıqla buraxıram ki, mən də yaz ayında, yəni biraz sərin havalarda belə ördək balası çıxanda bir həftədən sonra əgər məsələn gün çıxıbsa, hava xoşdursa, 20 dərəcəni ötürsə ki, bizdə zaten fevral ayından başlayır hava dərəcəsi 20 dərəcəni ötməyə gündüzlər. 20 dərəcəni ötürsə mən zaten onları buraxıram suya. Suda çimirlər, üzürlər, sərinlənirlər. Zaten bu ördəyin qazındır, təbiəti sudur, su quşudur bunlar. Bunlar suya girməlidir, suda çimməlidir. Daha xoşbəxt olurlar ki, stressdən uzaq olan, xoşbəxt olan heyvan, mənə bəlkə də lağ eləyənlər olacaq ki, heyvan nə xoşbəxtdir, amma xoşbəxt olan, suya girən, nə bilmə,
Stressdən uzaq olan heyvan da çox gözəl də inkişaf edir. Yəni heyvanı stressini saxlasaz təbii ki, boyatmayacaq, inkişafı daha gec olacaq. Maksimum dərəcədə onları xoşbəxt eləməyə, yəni təbiətlərindən uzaqlaşdırmamaq çalışıram ki, bir problemdir. Neyse dostlar, telefonum yine istidən atqaz verdi video, ona görə saxlama məcburiyyətində qaldım. Ne danışırdım təbii ki unutmuşam. Hal-hazırda bunlara başlanğıc broiler yem verirəm. Sularında elə bil 5 gündür çıxıblar da. Çıxdıqları gün zaten o ilk çıxan 7 dənəsi ilk çıxmışdı axı. Demək onlara oksitoskini su vermişdim, ondan biraz qalmışdı. Onu koydum qabaqlarına. Sonra bir dəfə adi su vermişəm. Bu qabla bir də belə demək lazımdırsa 3 litrdə. Onu da bir günə filan içirlər də, hələ balazırlar. Amma dünəndən başlayıblar, elə bir qab bir günə çatmır da, yenə istəyirlər. Daha sonra da yine tekrar oksitoskini su koymuşum çünkü gördüm birinin içinde qarnı ağrıyır, o qarantıllardan hansınsa birinin qarnı ağrıyırdı. Belki de o idi elə. Gördüm qarnı ağrıyır, tekrar oksitoskini su koydum, zaten koyacaqdım onsuz da çünkü bir gün 2 gün vermirəm, sonra bir gün verirəm, bir gün 2 gün vermirəm, bir gün verirəm, artı bir 15-20 gün. İndi de biraz istedi, belki de biraz artıq verirəm. Belə verirəm, daha sonra da yəni tam adi su vermirəm. Elə ara bir sirkəli su da verirəm bunlara ki, hansının qarnısı da ağrıyar, onun qabağını alsın. Elə yay qış fərqi yoxdur. Nə vaxt olur olsun. Vəziyyətləri yaxşıdır. Bundan da bir 10 dənəsini satmaq istədiyim. Çünki 23 dənədir. Dedim biraz mən yemin zadını çatdıra bilmərəm də. Əslində satmaq da istəmirəm, amma dedim bir yemin zadını çatdıra bilmərəm. Bir 10 dənəsini satım. Ama başka rayonlardan istədilər, amma mən göndəriş eləyə bilmirəm. Özəllə istədiyini, məsələn, əvvəl Bakıya, İmişliyə, Sabirabada göndəriş eləyirdim yaz aylarında, qış aylarında. İndi onu da eləyə bilmirəm. Qış yaydı deyə istidən maşında ölə bilərlər də. Mən o şeyi öz üzərimə götürə bilmərəm də, problem yaşamaq istəmirəm. Həm də heyvanlara yazığım gəlir, istidən yol gedə bilməzlər. Belə saatdan da bir adam tapmadım. Çünki yayda artıq alan alıb, saxlayan saxlayıb. Bu vaxt biraz elə də alan olmur. Yenə də istəyən olsa saatdan filan bir 10 dənəsini satmaq istəyirəm. Yəni böyüyəndə də olmuş olsa satmaq istəyirəm. Bir 10 dənəsini, 8 dənəsini, neçə dənəsi istəyirlərsə o qədərin artıq. Belə çox vaxt qutuda olurlar. Ara bir açıb buraxıram. Yəni günortadan sonra açıb buraxırdım. Video çəkəcəm deyəni səhər vaxtı açıb buraxmışam. Yenə təzədən salacağam bunları yerlərinə ki, qoy yemlərin yesinlər, tox olsunlar. Çöldə bayırda toyuqcayın əlindən yedizdirə bilmirəm. Anası da belə bunları gəzdirir. İndi biraz paplayana kimi toyuq gəzdirsin ki, gölə getməsinlər. Bilirsiniz, evimin yanı bir 50-60 hektarlıq göldür. Gölə getməsinlər. Sonra özlərini qoruya biləcəyi, nə bilim, bir şeye ilişib qalmayacaqlar boyları gələndə. Bir 20 gündən sonra, bir aydan sonra getsələr də bir problem yoxdur. Hələ ki vəziyyət də budur dostlar. Belə. Sağ olun, salamat qalın. İzlədiyiniz üçün sona qədər izləyənlərə özəllə təşəkkür edirəm. Minnətdaram.